Başa düşmedim ben. Zengi ile danışmadı kardeş. Onu da dikkatli olasın. Zengi ile minelerini. Bugünkü verişimizin adı meneviyatımızı, əxlaqımızı, milli dini değerlerimizi koruyabilmesek başımıza neler gelecek? Dedim yazın. Herkes öz fikrini yazdı. İndi de sual veririm ki niye 5 defa Allah pürsat namaz kılmağı buyurub ve namazın əleyhinə, İslamın əleyhinə danışanlar ne elde edilmek istiyorlar ve deyelim ki Allah'ın buyurduklarından biz geri çekilsin eylemesek bizi ne gördü, cemiyetimizi ne gözlüyor? Hala buna bak. Bunu da koyup kasım. Dostlar, ekranda gördüğünüz bu adam həmin o Kamil Zeynallıdır. Kamil Zeynallı'nın ermənilere karşı geldiği kahramanlık göz qabağındadır. Gedib güya döyüş bölgesinde gedib bir ermeni kadın alt paltarını götürüb sonra edepsizcesine lalağı ile buyurun. Bu oyumuzu yeri sorgum eylesin. Allah Cənab Prezidentin canı sağ eylesin. Amin. Hamımız gidəcəyik oraya. Eşlisiniz, yegan adamın məqsədi yaltaqlanmaq. Cənab Prezidentə istədiyi kimi yaltaqlanmaqdır. Və bunun ən böyük qəhrəmanlığı nədir? Erməni qadının, özür istəyirəm, bütün Azərbaycan qadınlarından alt paltarını götürüb onu nümayiş etdirmək. Buna görə Ermənistan dövləti heç bir vaxt kimdənsə qisas almaz. Tüpürüb keçərlər də bunun bu hərəkəti nə kişiyə, nə qəhrə, heç nəyə yaraşan şey deyil ki. Amma Kamil Zeynallı saxlanıldı, aparılır, deyilir. Cəmiyyət necə bir tufan kopartmışdı, ha? 3 gün hamınız məşhur oldunuz. Mən açıq deyim sizə, həmişə hakimiyyət belə bir şov düzəldəndə mən də şübhələnirəm ki, görürsən növbəti bəla nə zibil hazırlayıblar bu millətimiz üçün ki, o diqqətdən yayındırmaq üçün beləncə gündəm dəyişdirməyə çalışırlar. İndi nə oldu ki, əvvəl Zeynalıya 900 verəcəymişlər. Hazırlayırlar belə şeyləri. Və seçki saxtakarlığını unutturmaq üçün rejim dayanmadan gündəm yaradır, gündəm istehsal edir. Amma yaxşı ki, belə jurnalistlər də var. Məsələ budur ki, yenə dedim ki, bizim tərəf, bizim Kamili müdafiə edən tərəf, yəqin o da Rusiya məhkəməsini inandırıblar ki, bu şovmendir, bu döyüşçü deyil, bu xüsusiyyətli deyil, bu nayomluq deyil, yəni heç kim deyil. Ümumiyyətlə döyüşçü olmayıb bu adam, sadəcə şovmendir, özünü göstərib, öz fəaliyyətlə məşğul olur. Bəli. İndi bizim Azərbaycan hökuməti, Azərbaycan hüquq mühafizə orqanları, yaxşı olardı ki, o vaxt inanardım ki, hər şeyin dəqiqliyini, Kamili burada bir çağırıb dindirsin, ki, sən niyə hərbiçi kimi görünürdün, sən nə gəzirdin hərbi formada? Öz istəyirəm, Anar Məmmədovun jurnalistin burada verdiyi suallar o qədər vacib suallardır ki, dövlət bunu nəzərə almalıdır, istənilən dövlət, istənilən hakimiyyət. Hakimiyyətin canı sıxmalıdır, bu sualları verməlidir. Kamilə ki, gəl yox bura, sən kim idin? Yadıca gəlirmi o Tofiq Şamuradovun məsələsi? Adam hara gedir hərbi geyimdə, avtomat, pulamıyor, de, hara gəlir, girir. Və belə orada ola bilməz, adamdan hədə soruşan olmadı ki, bala, sən kimsən? Səninlə ölümü vardı Hikmət Həsənovun bir yerdə, o bizim gizli hissələrdə, gizli hərbi yerlərdə, sənin nə işin vardı orada, kimsən? Dövlət belə idarə olunmaz, ay adamlar, ay millət, ay qardaşlar. Vallahi dövlət belə idarə olunmaz. Anar bəy, görün, nə suallar qoyur. Sən nə gəzirdin, o top atırdın, sən kim idin? Sən kimsən top mərmisi daşıyırdın, özünü göstərirdin? Alnını tərin silirdin. Yəni bizim hüquq mühafizə orqanları hər şeyi gözəl izləyirlər, hər şeyi gözəl bilirlər. Bu nə eləsinlər? Digər tərəfdən Kamilin bir videosu yayılmışdı. Qabağıma çıxdı, sonra silindi, yox tapa bilmədim. Kamilin hansı müxalifət miting keçirmək ərəfəsidir, sabahı və yaxud birisi günü, yəni Kamilin videonu çəkən vaxtı. Deyir ki, əziz polis qardaşlarım, siz çıxmayın mitingə, dincəlin. Biz idmançı oğlanlar qardaşlar, özümüz həll eləyəsik bu məsələni. Hmm. Yəni, bu məsələyə görə Kamil mühakimə olunmalıdır ki, sən kimsən xalqla, ümumiyyətlə müxalifətlə hakimiyyət arasında girirsən, xalq arasında nifaq yaradırsan, yəni bu xalqın müxalifəti də... Mənim yadıma gəlir, o vaxt bizim gəncliyimizdə müxalifətin mitinglərinə gedirdik, yəni reportyor kimi və orada Hüseyin Abdullayevin qoçu dəstələri vardı. Yəni o şəkildə missiyanın üzərində... Ləmə xanım gözəl deyir. Hüseyin
Biz daha Hüseyin'de Oyan Oyan Manastır'ı yazdı. Özü abi oyanmadı yazdı. İndi sen hepsi sonra da derdi. Kimin 5. parlament seçimlerinde benden böyle rakip idi. Getti, sahtalaştırdılar, oldu deputat. Ben de başa düşmedi ki. Ben ona yerde o deputat olmamalıydı. Ben hoşlanırsam ben onu da görebilirim. Halka da lazım olan iş görebilirim. O getirdiğinde özünü görebilirler. Halkı tutla soğukla içeriye. Kuska değil de Kuska meşhur. Hüseyin neydi soyadı? Bak dostlar bu rejime kim kulluk edip ha? Hamısının başına bela gelip. Hamısının. Götürürdüm yani. Bəli, bəli, bəli. Mitingi dağıtmak. Yani biz idmansız kardeşler, polis kardeşlerim. Siz yani, böyle dincəlin. Yani, bu çok arxayındır. Yani biz necədir? Bu ülkədə müxalifət o kadar düşmənçilik aşılanıb ki. Yani sanki müxalifətdən düşmənsən. Ona göre kimsə kimsə əzmək istəyir, deyirəm sən müxalifətçidir. Müxalifətçidir artık şərləmə kimi istifadə olunur. Yani benim yaşadığım kompleksdə də bizim komendant bəzən insanları yapıcı olmağına fəxr edir. Mən yapıcıyam. Deputat Fazıl Qazanfoğlu ile görüşe gidiyor. Onun partisi var da başka müxalifətçi partidir. Yapın zına çoxunu takır ki Fazıl ile görüşe gidiyor. Deyim arkadaş Fazıl zına çoxunu takdı hiç olmasa. Yani bu insanların qəribə düşünceleri var. Yani müxalifət düşünsün ki sen bir pilli aşağıdasın hamdan, hamdan qorxmalısın. Helal olsun. Ana ben bu da qızıl xırdadır ha. Ben bir daha teşekkür ederim. Dikkatini izleyin. Gözü kül gelse. Yani, bu idmançı da ondan istifadə edir. Bu da o düş təfəkkürdan insandır. Polis kardeşlerim siz dincəlin. Biz idmançı olanlar həll edirik. Ve bayağı kulisdə siz maraqlı bir fikir səsləndirdiniz. Yəni ötən gün Azərbaycan... Ben size bir şey deyim. Dəfədən demişim ya da salıram sadəcə olaraq. Cəmiyyətə kim özün belə aparır? Bilin ki dələduzdur. Nəsə zibili var. Kim belə açıq şəkildə yasıcasına yaltaqlanır, nə bilim, neyini hökumətə. Bilin ki 100% zibili var. Çünki namuslu adam, təmiz adam, ağıllı adam heç bir vaxt bu rejimi dəstəkləməz. Heç bir vaxt. Təşkil edirəm. Təmiz adam, ləyəqətli adam, namuslu adam. Mən namus deyəndə bəzi adamlar tuman başa düşürlər. Yox. Birinci dünya yerdən vətən namusu gəlir. Vətəni yəni sevən adam heç bir vaxt bu rejimə dəstək vermədə onu tərifləməz. Ən azı bizimki kimi açıq mübarizə apara bilmirsə susar. Dilin sahiblər qarında. Niyə üçün yaşa göz qabağındadır? Belə bir sən zalımı, belə dövlət əmlakını dağıdan, millət acından öldürən bir adama sən necə deyir, sağ ol deyə bilərsən, necə bəyənə bilərsən? Normal adamın eləməz axı, eləməməlidir. Eləyirsə, bilin ki, 100% dələduzdur, zibili var. Ya rüşvət xordur, ya yaxlaqsız, biz şantaj olunuq deyə hürməlidir, başı ol yoxdur. Kim bu rejimi dostlar? Bir baxın, o bir nədir ki, dana, Ramili deyir, nədir, Ramini deyir. Ne o yada ne dayalar. Ramil. Tutla 8-9 iş edilir getirdi. Sonra bir Rasim Məhmədov var. Dedi bu gəlir. Hamısı özde mənim əleyhimə danışa danışa. Güya ola mənim əleyhimə danışmağına Ata Abdullayev, Atal Abdullayev, Rasim Məhmədov. Sonra Ramin Hacılı. Hə, Hacılı, ha, Ramin Hacılı sağ olsun. Qadir Zivara yazır. Sağ olsun. Ramin Hacılı. Dəhaduz adam. Ona bunu atıb. Göz aləmində məni söyüb təqdir eləməklə, hakimiyyət tərəfindən, ya baxın, mən sizin nökərinizlə itirizəm, köpəyinizlə mənə dəyməyin. Hamısı dələduzdur, şübhələnir. İndi də bak, bu Kamil. Bu Kamil ki var, diqqətən araşdırsa görəsə, bunun 100% bir zibili var. Bu adam normal adamın şey edə bilməz ki, qatiyyən. Millət öldür azından. Ay, milleti polis döyür, məhkəmə incidir. Bu kadar qanun səbçiləri ölkəyə dağıdırlar. Sən necə bu şeyi təşkil eləmək Levon arvadına sağ ol deyə bilərsən. Əxlaqlı namusu da bunu elə bilməz axı. Bu mümkün deyil. Bunu ağıl, ləyəqət lazım ne bu şeyə? Eləmək olmaz bunu. Eləyirsə de mən zibili var. Hər birisə ben bunu deyirəm ki, etirafda olun. Sadəcə bir bağlıca ciddi axtarış aparsın. Aparsa görə deyirsən, bay, tapdız. Adam dələ duzdu. Adam cinayetkardır, adamın zibili var. Öyle boğaza kadar, onu korkusundan danışır. Bədbaxtlar elə bilirlər ki, güya bu qaydada yaltaqlansalar, özlərini xilas edəcəklər. Yox, qatiyyə mümkün deyil. Özündən yorumuna yaltaqlar. Yaltaqlı dövmətdən sağlıdan ölkədə. Cəmiyyəti, həm də əziz samuşaçılar, bilirsiniz ki, bir məktəbdəki insidentlə bizim gündəmimiz bir gün rəngli qaldı. Ardınca Kamilin məsələsi o məsələni örtbasdır elədi.
Və orada yeni yetimə qızın alnına fikir yazılmışdı. Çox əxlaqsız bir sözlər yazılırdı və bunu hamı görüb, yəqin bir də üzərində dayanmaq istəmirəm. Siz bayaq dediniz ki, Kamil həm də o məsələləri onu tənqid edənlərin başına gətirən adamdır. Bu mənə çatmadı açıqı. Ümumiyyətlə, mənim indi yadıma düşdü, elə sizinlə bayırda efirdən qabaq söhbət edəndə yadıma düşdü. Yəni Kamil Zeynallı o şəxsdir ki, Instagramda idi səhv eləmirəmsə, məşhurluğunun təzə vaxtları idi. Yəni kim onun haqqında tənqidi fikir bildirirsə, hətta təqdir də bildirə bilirlər. İnsan da yəni, sosial şəbəkəsə açıqsansa, 1 milyon izləyicin varsa, hər şeyinə razılaşmalısan, hər birinə cavab vermək borclu deyilsən. Bəli. Hər bir onu barəsində mənfi fikir səsləndən gənc oğlanların, qızların hamısının alnına o məktəbli qızın alnına yazanlardan yazırdı. Birinə kişiyə uyğun, birinə qadına uyğun yazırdı. Və əcəb eləmişəm deyirdi. Bunun mənim haqqımda bu fikirləri bildirməsinlər. Yəni inandırım ki, məktəblilər birbaşa Kamildən götürməsələrdi. Yəni bunun dolayısıyla təsir. Anar bəy doğru deyir. Bəli, Kamil kimilərin hərəkətindən belə həvəslənir körpə uşaqlar, balaca uşaqlar. Onları oxşuyurlar. Əvvəl onu reklam edirlər. Kamil kimilərini reklam edib qəhrəman çevirirlər. Sonra o qəhrəmanın dili ilə, əli ilə, hərəkəti ilə murdar bir hərəkət edirlər. Və bunu gənclərə örnək kimi təqdim edirlər. Nəticəsi də budur. Bu bir mexanizmdir. Yəni, sosiologiyada bunu alimlər gözə bilirlər. Adi bir şey deyim də mən sizə. Biri var ki, hər hansı bir kətdə, misal üçün 1000 nəfər yaşayır, sən gedib hər bir o 1000 adamın hər birini ayrı ağırlıqda inandırasan ki, qatıq ağdı. Bəlkə də 10-15% da inandıra bilərsən. Və ya da qatıq ağdı, bozdur, həm qaradır. Amma sən bir dənə o 1000 nəfər kəndinin bir axsaqqalını, onların hörmət edib, inandığı molladı, axuddu, nə bilim, müəllimdir, məktəb direktorudur, bələdiyyə sədridir, amma o 1000 nəfərin edək, çoxluğunun qəbul etdiyi şəxsiyyət kimi, avtoritet kimi qəbul etdiyi adamın dili ilə bunu dedirsən o kətdə, həm çox az vaxt sərf edirsən, enerji, pul, bir adam deyəcək ki, qat-qatıq qaradı. Kətsə maddəyəcək ki, qatıq qaradı. 1000 nəfərindən sənin gedib təmas qurmağına ehtiyac yoxdur. Bu bir metoddur. Dostlar, sosiologiyada bu bir metoddur. Siyasətdə də bir metoddur, onu bilərsiniz. Yəni, bu nə deməkdir? Sən bir cəmiyyəti, misal üçün, İslam ölkələrində hər hansı birini məhv eləmək istəyirsənsə, vacib deyilsən, gedib burada hər bir müsəlmanın iş aparasan, neynəyəsən. Diqqətən qulaq asla, bu önəmlidir deyəcəyim şey. O cəmiyyətdən bir nəfər müştəhidərə keçirirsən və ya özün bir dənə müştəhid düzəldirsən o cəmiyyətdə, siyonistlər kimi. Ha? İslam aləmində, İranda, nə bilim, Türkiyədə, ya Saudlarda, bir dənə müştəhid düzəldirsən özün və hamın inanır və sonra onun dilinin başında işlədir, dedir, mən bəs dalam. 50-100 il, 500 il onun dediklərini qəbul edirlər. Açılanda ki, sən demə bu ajanıymış. Artıq gecdir. Onun dili ilə yayılan o zəhərli toxumlaşı var, o milyonları zəhərliyib artıq. Onu sən təmiz edəməzsən. Bu gün də görürsünüz, 18-ci əsrdə İslam dünyasının bədəninə salınan qara yara bu gün də davam edir. Bu gedəcək axırada qədər. Halbuki hamı bəlli subut olundu ki, bunu Amerikanlar, nəmin xarici dövlətdə bunu eləyiblər İslam dünyasında. Bu bir metoddur. Eynən əziz vətənlər Azərbaycanda baş verən hadisələr kimi. Azərbaycanda əgər sən bu dövlət strukturunu məhv eləmək istəyirsənsə, ordusunu, nə bilim, xalqın, əxlaqın pozmaq istəyirsənsə, vacib deyil ki, sən yiyib hər bir Azərbaycan vətəndaşını yoldan çıxarasan. Pulunla ya təbliğatla, yox, etir şoxdur onu. Bir dənə yuxarı adam qoymağın kifayətdir. Ramiz Mehdiyev, Fadil Əsgərov, Ələsən Hökum kədərin gətirsə qoysan vəzifiyə. Özdən bu başlı öz bildiyini deməkdir orada. Bir dənə tapşıq verir oradan. Bütün sistem işləyir özünə. Bu bir metoddur. İndi baxın, bu metodu ermənilər də bilir. Bu metodu bilmək yoxdur. İndi sual çıxdı ortalığa. Ermənilər yəni o qədər ağılsızdır ki, bir dənə general ələ keçirmək əvəzinə 30-la tərtərdə yüzlərlə, minlərlə əsgəri bu qaydada ələ keçirsinlər. Bir dənə Mahid Bəxtərov bəsdə.
Bir dənə Mahiz Bərxdırov bəsdir. Bunu mən sizə deyirəm. Mahiz Bərxdırovun hərəkəti vətənə xəyanətdir. Kim nə deyə desin? Mahiz Bərxdırovun hərəkəti dostlar, Azərbaycan dövlətinə xəyanətdir. 274-cü maddənin tərkibi var Mahiz Bərxdırovun əməlində. Hikmət Həsənovun əməli vətənə xəyanətdir. Nəzmədinin hərəkəti vətənə xəyanətdir. Bir nəhə o kifayətdir o. Elmənin dəli deyir ki, Fulqovi burada vaxtıdır. Minlərlə əsr axtır orada burada. Nəyinə lazımdır ki? Bir dənə Mahiz Bəxdirovu getirir hələ. Deyir, bir dənə siyahı yaz orada ki, Nəzmədin müəllim, məndə bu qədər vətən xaini var. Öyə Nəzmədin şey yazır, Mahiz yazır. Siyahı ilə göndərir Nəzmədinə ki, qardaş, məndə 500 dənə vətən xaini var. Deyir, bas əzoları, cəzalandır. Başlı lobus olmağa, öldürməyə. Mahiz Bəxdirov dostu ola ola, erməni dəridir ki, sıravə əskəri zabiti nə pakovdiki, çolandanla, xanların dediyi kimi. Və yaxud da bir dənə xanlar kifayətdir ki, dostlar, bütün ordunu məhv eləsin, bütün ordunu və hərbi prokurorluğu məhv eləsin və hərbi məhkəmə sistemini çöktürsün. Necə ki, çöktürüb eləyibdir. Bir xanlar məhvdir. Burada vətən xaini xanlardır bir dənə. Akçilər. Bir xanlar kifayətdir. Onu ələ keçiriblər. Xanlar vəliyi fərqli olaraq xalq düşmənidir, vətən xainidir. Çünki hərəkətləri, əməlləri mənim dövlətimə, xalqıma, orduma qarşı çevirilibdir. Erməniyə 274-cü maddənin dispozisiyasında yazılan kimi düşmənə yardım eləyir adam öz hərəkəti ilə. Səhv deyirəmsə, deyir, qurbasan, səhv deyirsən. O gün bir qardaşımız yazdı, bir hüquqşünas kimi, qurbasan, yalan danışsa deyir. Onda dedim ki, siz yalan danışam, ola bilə bir insanım. Mən də səhv edə bilərəm. Hüquqşünas olmaq demək deyir ki, mən hər şeyi bilirəm və bilməliyim. Yox. Mənim üçün bir vəzifəm də yoxdur, iddiam da yoxdur. Amma çıx efirə, dediyi usubət elə, deyirəm, bu qurban Məhmudov, sən yalan deyirsən. Ermənistan hüququ var ki, istənilən Azərbaycan vətəndaşını versin axtarışa, onu Rusiyadan, ya Qazaxıstanın alsın, buyur. Çıx Minsk konvensiyası ortalığa, deyirəm, budur bax. Minsk konvensiyasına yazılıbdır ki, güya belə bir şey edə bilər. Ermənistan onun ərazisində cinayət eləməyən istənilən adamı Azərbaycan vətəndaşını Rusiyada ala bilər. Bugün qoyun ortalığa. İndi deyirəm mən, dostlar. Kimin əgər əks argumenti varsa, çıxıb efirə desin ki, qurmasan, bunu yalan deyirsən. Bu məsələn qoyuluşu belə deyil. Xanlar Vəliyevin hərəkətləri əsasən vətənlər. Cinayət məcəlləsinin 274-cü maddəsinə əsasən vətənə xəyanətdir. Mahiz Bərxdırovdur. Hikmət Həsənovdur. Nəzmədin Sadıqovdur. Zakir Həsənovdur, 4 nəfər, Xanlar Vəliyevindən də Şəfaət Hərbi Prokurorluqdan. Bu adamlar hamısı vətən xainləridir. Niyə? Çünki bu adamlar törətdikləri cinayətlərindən düşmənə yardım ediblər. Azərbaycan ordusunun döyüş qabiliyyətini aşağı salmaq, onun əskər və zabitini öldürmək, zorlamaq, neynəmək, bu düşmənə xidmətdir, onun başqa bir adı yoxdur. Kim nə deyə desin? Sırlar. Ona görə oturublar, yəni bir az yaşlı qızın, məktəbli qızın alnına o formada sözlər yazıblar. İndi kənardan bizi izləyən tamaşaçılar, bilmirəm, indi 900-ə yaxın insan var canlı yayımda YouTube üzərindən və lütfən bəyənin və paylaşın əziz tamaşaçılar. Mən isə təbii ki... Abid bəy, mən üzr istəyirəm, vaxtınız var, bu sujeti qutaraq 5-6 dəqiqə qalır. Sonra davam edəsiniz, olarmı? Əlbəttə, Qurban bəy, sizi və dəyərli Azər Freedom TV izləyicilərini salamlayıram. Ümid edirəm ki, səs və görüntüdə problem yoxdur. Əgər olmasın, texniki problemlərə görə üzr istəyirəm əvvəlcədən. Hər şey gözəldir, gözəldir, sağ olun. Əvvəlcədə boşuldu. Sütü bu taraf. Tamil Zeynalının telefonu var, onu yığacam. Əgər həqiqətən də telefonu qaldıracaqsa, amma o mənim tüm nömrəmi tanımır, ola bilsin, heç qaldırmadı da. Amma bir ekspromt olsun deyə əlbəttə yığmağa çalışacağım. Sadəcə mən istəyirəm ki, sizdən bir məsələni də soruşum. Bayaq dediniz ki, adam hərbi paltar geyinib, niyə gedirdi, məsəl üçün, və yaxud öz piyarına işləmək üçün gedirdi. Burada bir qəbahət var məsələndə. Baxın ki, özünüz də yaxşı bilirsiniz ki, məşhurluq çox adamın əlindən tutur. Burada çox böyük qəbahət var. Ləman xanım indi bəlkə də o hərbi məsələnin hüquq tərəfini bilməyir. Çox böyük qəbahət var. Hərbi çox olmayan adam, dostlar, and içməyən bir adam döyüş bölgəsində ola bilməz. Döyüşdən yerdə. Sən gedin, nə bilim,
arxa cəbhədə neyinsə indi yardım edə. Amma sən deyib topun yanında göm mərmi daşıyırsan, bir dənə çəkim kadr deyib bunu yerim istifadə edin, belə olmaz. Qətiyyən, öbür ki, sən erməni göndərib ora. Biz hərbi xidmətə gedən də hər birimiz and içirikdə bilirsiniz. Hərbant deyilir ona. Və ekspert rəy verən də, ekspertiz də verməmişdən qaba rəy, and içir ki, mən səhv versəm rəy, məsuliyyət daşıdığımı dərk edib bilirəm. Sən rəyi mütləq qanunda nəzərdə tutulan qaydada almalısın. Yolda ki, sən bizə həkimi çağırıb, deyə bilməzsən, rəy ver görmərə, bu filan kəs anlaxılı yoxsa yox. Çünki o and içmir ki, o məsuliyyət daşımır. Onun verəcəyi rəy heç bir əhəmiyyəti yoxdur. Ona görə də and içməyib, and içmədən hərbə gedib orada qulluq eləmək olmaz. Bir sənəd imzalamadan eləmək olmaz. Sən deyir, mən uşağımı göndərmişəm, orada erməni döyüşür. Sən də burada göndərmişsən Kamili, şovmeni. Mən nə bilim o kimdir, gedib nə informasiya toplamağa gedir. Mən nə bilim Tobi Şamalov kimdir ki, bugünə qədər hansı informasiya erməni ötürübdür. Və nəticə görsətdi ki, bu adamların əməli nəticəsində, əməli nəticəsində minlərdə Azərbaycan hakimiyyət zabiti ziyan çəkib. Buyurun, bu da sizə öz başına hərbi geyim-geyim oraya getməyin nəticəsi. Elə o məşhurluqla adamlar var ki, siz zülümlə gedib çörək pulu qazanırsınız, amma məşhurlar bir də görsən ki, elə bir dənə ad o məşhurun həyatını başdan ayağa dəyişə bildi. Yəni, bu mənada, indi düzdür ki, Hamizə İnalım, mən buna ehtiyacı varmı, yoxdurmu, amma kimi məşhurluğa ehtiyacı yoxdur ki, hamının var da, yəni sizin də var, mənim də var, bir başqasının da var. Həyatı daha asanlaşdırır. Bilmirəm, dünyanın başqa ölkələrində belədirmi, belə deyilmi? Məşhurluq heç də həmişə asanlaşdırmır, qətiyyən, əksinə. Bəzən yolda gedə bilmirsən, görsən ki, hamının gözü səndə də mözərat istəyirəmir. Amma Azərbaycanda hətta fəxri adlar da ona görə adamlar alırlar ki, o onun işinə yarasın. Mən əməkdar jurnalistəm. İnanın, bəlkə də o sevdiklərimin canına, nə bilim, o göydəki Allaha and içərəm ki, hələ mən yadıma gəlmir ki, mən özümü haradasa əməkdar jurnalist kimi təqdim edeyim. Hələ xatırlamıram. Yəni, o mənim tərbiyəmə, əxlaqıma uyğun deyil. Amma adam da var ki, fikirləşir ki, əşi, yox, mən bu titulları nə qədər üst-üstə yıxsam, o mənim işimə yarayacaq. Və inanın, onun faydasını da görürlər. İnanın ki, onun komfortunu yaşayırlar. Bəli, İndi Kamil Zeynalı da, mən əminəm ki, əgər o cəhpəyə əsgər paltarı geyinib gedibsə, amma orada deyirsiniz, 50 heç nəyi dəyməyib da, yəni ki, bir könüllü olaraq da gedə bilər da, yəqin ki, düzdürmü, gedə bilərdim, yoxsa yox. Ümumiyyətlə, mən bəzi şeylər demək istəmirəm, həmin ərəfədə, yox, çox yüksək vəzifəli bir şəxs mənə dedi ki, sırf hüquq-mühafizə orqanları ilə bağlı aid şəxs idi. O vaxt Kamili çağırıblar, getmək istəyir, döyüşmək istəyir, get deyib ki, istəmirəm, sadəcə yardım eləmək istəyir. Eşitdiniz dostlar, bunu deyən Anar Məmmədov, jurnalistdir. Bu adam gedib orada, ay, mən erməni belə elədim, Deyim, əgər bu adam üzərində bir oyun qurursa, demək, çirkin bir niyyət var. O niyyəti araşdırmaq lazımdır ki, bu oyun kim oynayır, niyə oynayırlar? Ki, o desin ki, İlham Əliyev aldı, verdi məni, nədir? O görsə gedir, erməni qadının alt patlarına oynadır əlində. Dönür ki, yaşasın bizim aylı baş komandan. Allah belə nəzibili var, onu görə belə eləyir. Normal adam bunu eləməz, elə etməməlidir. Günləri bir üstəsləcək hamısın. Belə bir yəni. Mən bilirəm. Amma təsdiqlənməmiş xəbərdir da. Bəli, bəli, mən sadəcə iki nəfər arasında olan söhbəti dedi mənə. Bəli. Mən bilirəm ki, bu adamın nə döyüşmək istəyi var, nə döyüşmək bacarığı var. Sadəcə bu adam şovmendi, özünü göstərirdi. Və bugün də o məşhurlaşmaq istəyinin güdazına getmişdi. Yəni, başa düşmədi və az qalda dövlətlər arası bir problem yaratmışdı. Və çıxır öz məşhurluq, o deyirlər, qarğa dimdiyindən tələyə düşər mi? Tələyə Ətiyən quş dimdiyindən təliyə düşər. Belə bir atalar sözü var. Düşər. Bu da öz məşhurluq istəyindən belə təliyə düşmüşdü. Və sonra da hər şeydə ölkə başçısına müraciət. Ölkə başçısı sanki bundan maraqlanmalıdır, bunu xilas eləməlidir. Yəni, özlərin böyük bilirlər, çox məşhur bilirlər. Sanki birinci şəxsdən kömək istəyirlər. Eləmirsən, məşhur olmuşsan. Yəni, əslində belə fikirləşirsiniz ki, bu hərəkəti ilə dövləti ziblətsin. Bəli, bəli, dövləti bu problem yaratdı. Dövləti belə deyək, hansı dövlət qarşısında? Rusiyadan, yəni bir xahiş elədi. Bəli, səfirliyin. Əgər dövlət adamları özü açılan verir ki, prezidentin köməkçiliyi ilə səfirimizə qarşı. Bəli, onlar rəhbər onlar da çəkilir. Yəni bu adamlar çəkilirsə, deməli bizim dövlət kimləsə xahiş elədi ki, bizim məşhur şəxsi, bizim şovmeni düşmən ölkəyə vermə azad elə. Deməli əziz tamaşaçılar, verilişimizi lütfən bəyənin və paylaşın. Mən əlbəttə ki zəng etdiyiniz abonent hal-hazırda zəngləri qəbul etmir deyir.
Deməli, vaxt itirməyəcəm. Kamil Zeynalını yığmağa cəhd elədim. Əlbəttə, bundan sonra əgər deyəcək sözü varsa, Laf TV-yə yığa bilər. Mən hər halda nömrəm düşdü yəqin ki, ora, amma özü müsait deyil görünür. Zəngləri qəbul etmir. Dünən gecə saatlarında, hətta səhərə yaxın gəlib, yəqin ki, ola bilsin ki, dincəlir və günlər tirajladığı bir şəkil də var. Güya Kamil Zeynallı bir ermənini qətlə yetirib və onun haqqında 4 maddə var. Yəni, siz deyirsiniz ki, adam şovmendir, PR-ı üçün getmişdir, amma eyni zamanda da ortalıqda 4 maddədən ibarət bir cinayət işi qaldırılıb onunla bağlı. Yalandır, belə bir şey yoxdur. Ermənistanda Kamil adadan tanımırlar. Cinayət işi qaldırırlar. Bir axtarışa verilib və həm də ittiham edirlər ki, o qoca bir ermənini öldürüb, başını kəsib. Dünəndən həm də sosial mediada o məsələ müzakirə olunur. Yəni ki, istəyirəm ki, bununla da bağlı bir fikirlərinizi deyə biləsiniz. Yəni, bəlkə də biz işin başqa bir tərəfini, mahiyyətini hələ tam bilmirik. Ona görə sizin bu dedikləriniz bir insana qarşı bir ittiham kimi dəyərləndirilə bilərmi? Yəni, mən bunları niyəsə təqdim edirəm, amma bütün bunlar hamısı, dostlar, bizim milli əxlaqımıza aid olan məsələdir. Ki, insan özünü necə aparmalı cəmiyyətdə? Cəmiyyət bir adamlara necə münasibət bəsləməlidir? Necə yanaşmalıdır? Bunlar hamısı cəmiyyətin davranışları ilə, ümumi əxlaqı, o düşüncəmizlə, dünya görüşümüzdən bağlı olan məsələlərdir. Hər şeyin, necə deyərlər, o cikinə-bikinə bələd olmadan danışmaq sabah sizin özünüzə baş ağrısı gətirməz ki? Bu məsələlər Kamil yox, başqa bir hərbiçimiz parəsində olsaydı. Yəni, mən bu formada danışmazdım və inanardım mən şeyə. Orada, bilmirəm, şəkil məsələsi var idi. Şəkil var, amma şəbəkədə, bəli, bilmirəm, o Kamil yox, üz görünmür, bəli. Olmuşdu. Kamil olsa belə, o başı Kamil kəsməyib, mən həminəm onu. Budur məsələ, yəni Kamil özün hərbiçi kimi göstərməyi nəticəsində baş verib bunlar. Kamil döyüşçü olsaydı, Kamil doğrudan çağırışlı olsaydı, könüllü cəhbədə olsaydı, yəni bu məsələlərə mən başqa cür münasibət bildirərdim. Kamil döyüşçü olmaya, özün qəhrəman formalaşdırıb, indi yaddan çıxırdı bu məsələlər və bu baş verib. Ermənistan tərəfində bəlkə də haqlı görünə bilər ki, bu adam bütün gün cəhbədədir, Rembo oxşayan bir oğlan, topa mərmi qoyur, atır, bizi kırır. Elə kadr vardı, elə mi? Topa mərmi qoyur. Bəli, mən görmüşdüm, o dövrdə görmüşdüm. İndi bəlkə də yığışdırılıb, o zamanla sosial şəbəkədən, YouTube-dan yığışdırılıb. Amma mən görmüşəm, bəli, topa mərmi. Topa mərmi qoya bilməz o, mərmi gətirir, o kadrı mən də baxmışam. Uzağını mərmi alıb gətirib, bir dənə kadr çəkdirmək üçün. Birisi bu nəyə bənzəyir? Bu təhdə rahatlarımızı araşdıranda gördük ki, bəzi dırnaqarası komandirlər, polkovniklər, süni o şey çəkiblər, video çəkiblər, reklam eləmək üçün, görək ki, döyüşün içərisindədir, yalanlanmısı. Hamısı araşdırsa görəcəksiniz ki, kino çəkiblər, Toyuq Şamura da reklam edirdi onları. Mərmi qoyur, qucağında daşıyır, alnını tərin silir. Yəni, əziyyətin qan tərəçində olmağın, güc sərflədiyini bildirir, ondan dəqiq yadındadır. Yəni, bu məsələdə sizi xüsusilə qıcıqlandıran, yəni insanların öz şəxsi PR-ını cəmiyyətə sadəcə vətənpərvər kimi sırmalarıdır mı? Nədir xüsusilə siz narahat edək? Həssas məqamlardan, həssas məqamlardan. Su istifadə, eləmi? Bəli, Kamil Zeynallı həssas məqamlardan istifadə edəyib. Yəni, sabah bu dövlətlə bağlı istənilən həssas məqam ola bilər, orada istifadə edə bilər özüm. Bu isə deyirsiniz ki, dövlətə başucalığı gətirmir. Bu məqamda heç bizə lazım deyil ki, bizim bu məsələdə Rusiya ilə bağlı problemimiz olsun, gedib Rusiyaya xaç eləyək, minnət eləyək. Yəni, bu bizə heç lazım. Bir dənə Kamili bu həssas məqamda zəlzələ söhbətində görmədim. Türkiyədə baş verən zəlzələdə görmədim onu. Yəni, bu həssas məqamda istifadə eləməyən. Qalan bütün həssas məqamlarda bu adam öndədir və bir neçə 12 adamlar var. O zəlzələdə istifadə elə bilmədim ki, Türkiyə dövlət də axı. Gedib adamı göstərib, tutaq qulağına geyib, sən kimsən, nədirsən, sən kim gətirib bura? Türkiyə dövlətdir. Belə dələdüzlər orada bu işdə görə bilməzlər ki. Azərbaycanda amma qanun yox, adı yox. Buyur. Mövzu Kamillə bağlı olduğuna görə onların çəkmək istəmirəm. Aydındır və deyəcək başqa söz. Dostlar, bu bir faktı. Tam orta məktəbin direktoru Piki Əhmədova. Ulu Öndər Biki Əhmədova tanıdınız kimdir bu adam? Heydər Əliyevin dövlətimiz, xalqımız qarşısında kimisiz xidmətlərindən geniş bəhs etdi. Bu xidmətlərdən söhbət açarkən Ulu Öndərin Azərbaycançılıq ideologiyasının inkişaf etdirilməsi və təbliğ istiqamətində atdığı addımları xüsusi vurğulamalıyıq. Milli lider Azərbaycançılıq ideologiyasının əsas tərkib hissəsi olan... Burada bir nəfər yazır ki, bəlkə də Kamil veteran ad alıb. Bəli, bəlkə də qazı kimi pul alır. Hər şey ola bilir bu cəmiyyətdə.
Ekrandakı bu kadını tanıyan var mı dostlar? Dilimizin, ədəbiyyatımızın, milli mənəvi dəyərlərimizin qorunmasına, inkişaf etdirilməsinə çağırışlar edirdi. Bu fikir daim önə çəkilirdi ki, hər bir xalqın beynəlxalq aləmdə tanınmasında varlığını təsdiqləməsində. Bir sözlə dostlar, efirdə gördünüz bu qadın, oğul tərəfindən öldürülən həmin məktəb direktoridir. Bu adam Heydərizmin təbliğatçısı olubdu. Bu adamdan rayonun icra başçısı da deyib, qorxub, prokuror da çəkinib, polis da çəkinib. Ki, özünün Mehriban Əliyevanın yaxınlığına görə məktəb direktoru olubdu. Qan oddurub valideynlərə və tələbələrə. Bütün bunlar hamısı bizim cəmiyyətin o əxlaqının deformasiyası ilə bağlıdır. Ki, belə adamlar gəlir söz sahibi olurlar. Belə adamlar gəlirlər məktəb direktoru olurlar. Belə adamlar bizim uşaqlarımıza gənc nəsə tərbiyə verirlər. Ona görə nəticədə gedir seçkidə, satkarlıq edirlər və s. İndi sözü verir mən qonaqlarımıza. Rüfət bəyindən Abid bəy bir daha salamlayıram. Hoş gördük sizi, söz sizdə.